Məni izləyən hər kəsə Allahın salamı olsun. Bugünləri mən yenə də yeni il süfrələrinə özəl olaraq çox dadlı, çox ləzzətli və çox gözəl görünüşü olan yeni il yolkası salatı hazırlamışam və bunu sizinlə paylaşmaq istəyirəm ki, sizin də bayram günü süfrələrinizə bu cür gözəl təamlar bəzəsin. İndi isə keçək hazırlama qaydasına. Yolka salatını hazırlamaq üçün bir dəstə şüyüd, 3 xörək qaşığı mayonez, 4 ədəd yumurta, 2 ədəd kartof, 1 stəkan pişmiş düyü və 1 ədəd toyuğun döş əti pişmiş və 1 ədəd bəzəmək üçün nar lazım olacaqdır. İlk öncə pişmiş toyuğun döş ətini ən asan didmə yolunu sizə göstərim ki, məncə ən rahat və ən tez didməyi çəngəl vasitəsilə mən edirəm hər zaman. Gördüyünüz kimi çəngəli toyuğun döş ətinin bir hissəsindən tutaraq didə-didə, yəni çox tez bir zamanda didilmiş vəziyyətə gətirirəm. Didilmiş toyuğun döş ətinin üzərinə yumurtanın sarı hissəsini əlimlə ovuram, ağ hissəsini isə bəzək üçün saxlayıram. Sonra pişmiş kartofları xırda-xırda doğrayıram. Sonra göyərtini xırda-xırda doğrayıram. Doğradığım kartofla göyərtini bir qaba əlavə edirəm. Üzərindən toyuğun döş əti ilə yumurtanın sarısını əlavə edirəm. Pişmiş düyünü əlavə edirəm. Və duzunu da vırıb qatışdırıram. Birinci mayonezsiz qatışdırıram. Sonra mayonezlə qatışdıracağım. Göstərdiyim ərzaq ölçüsünə bu salatın 3 xörək qaşığı dolu, yəni 3 xörək qaşığı mayonez kifayət edəcəkdir. Və eyni kütlə halına gələnə qədər qatışdırıram. Artıq salat tam hazırdır. İndi mən onu yolka şəklində bəzəyəcəm. Bunun üçün yolkanı quracağım qabı üzərinə salatı əlavə edirəm və əlimlə yolka forması verəcəm salata. Estetik cəhətdən yaxşı görünmədiyi üçün mən bu yerini kəsəcəm montajda. Hər kəs öz qabında, öz əlləri ilə yolkasını düzəldə biləcəkdir. Artıq mən əlimlə yolka şəklinin formasına gətirdim salatı və üzərini mayonezlə bir qat mayonez çəkirəm ki, şüyüdləri yapışdırdığım zaman rahatlıqla salatın üzərində qalsın. Və şüyüdləri saplaq hissəsini qopartmaq şərti ilə ancaq baş hissəsini tərsinə çevirərək salatın üzərinə yapışdıra bilərsiniz. Yəni düz yapışdırmışam bir dəfə, yəni heç də yaxşı alınmayıbdı. Hamısı yəni bir tərəfə əyilibdi. Ona görə belə bəzəyirəm, yəni tərsinə şüyüdü, tərsinə fırladaraq bəzəyirəm. Və beləcə bəzəyə bilərsiniz tort salatınızı. Yaxşı olar ki, şüyüdü seçdikdə uzun şüyüdlər olur, ondan istifadə edəsiniz. Raziyana ilə də edə bilərsiniz, əgər təbii, yəni təzə raziyana tapa bilərsiniz, ondan lap gözəl alınır. Mən bir dəfə raziyana ilə etmişəm, çox gözəl alınıbdır, ona görə tapsanız raziyana ilə də bəzəyə bilərsiniz. Artıq yolka tam hazırdır, indi mən oyuncaqlarını düzəldəcəm, narı mayonezə batırıb şüyüdün üzərindən yapışdırıram. Artıq yolka oyuncaqlarla bir tam hazırdır. İndi mən onun yanan ulduzunu hazırlayacağım. Ulduzu hazırlamaq üçün kökün yoğun hissəsini qalın kəsirəm. Və kökün üzərində istədiyiniz naxışı yarada bilərsiniz. Mən ulduz etdim. İstəsəz gül də edə bilərsiniz. Hər zaman çoğundurla edirdim. Bu dəfə köklə etdim. Yəni, hər ikisi ilə də hazırladığım ulduzun üzərinə taxta çöp taxıb salatın üzərinə yerləşdirir. Artıq yolka tam hazırdır. Mən qarı isə, yolkanın ətəyindəki qarı isə yumurtanın ağı ilə əvəz edəcəm. Yumurtanın ağını sürtkəcin xırda gözündən keçirdiyib yolkanın ətəyinə əlavə edirəm.
Bu qədər. Bu da mənim yeni il süfrələri üçün möhtəşəm yolka salatımdır. İnşallah ki, bəyənərsiniz. Yəni, sizin üçün də bir yenilik olar bu bəzək. Siz də bu cür edərsiniz və uşaqlarınızı çox sevindirərsiniz. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzu bərəkətli etsin. İnşallah ki, kanalımı bəyənsəniz, abunə olmağı unutmayın. Videonu bəyənsəniz, bəyən düyməsini, like düyməsini basmağı unutmayın. Şərhlərinizi gözləyirəm. Sağ olun, salamat da qalın.